Qulp proqramının ilk buraxılışında sizin müxalifətə münasibətinizlə bağlı bir sujet efirə getmişdi. Bir adam gəlir toya, 5 manat çıxardır, qoyur. Deyir, qardaş, sən nə istəyirsən, çal, mən heyvacülü oynayacaq. Bak, bu bəzi partiyaların dediyi odur. Mən heyvacülü oynayacaq, biz de ne istəyirik? Həmin o hakimiyyətdə olan vaxtı da Ehtibar bəy üçün elə bir şey demişim. Ehtibar bəy də bəzən bir şey beyninə düşdü, deyir ki, sən nə çalışsan çal, mən heyvacülü oynayacağım. O da, yəni olur, mənim bir şəxslərə də aid edirəm. Olur. Və yaxud mənim bir mübahisə aid edirəm ki, o mübahisənin anında deyirəm ki, bu da olmadı da. Elə sən nə deyirsən, heyvacılı oynayacaqsın da. Həmin vaxtdan xeyli ötüb və bu müddət ərzində siyasət məkanında iqtidar müxalifət yerləşməsi baş verib. Və sizin müxalifətə münasibətiniz necə? Dəyişib-dəyişməyib? İndi necə müxalifət heyvacılı oynayır ya oynamır? Elə məsələdə ola bilər ki, bəli, bir prinsip var. Tutur, deyir ki, mən bunu edəcəyim. Yəni, bu prinsipallıq. Amma elə şey var ki, orada daha prinsip yox, barışıq nöqtəsi axtarır. Barışıq nöqtəsi axtarır. Baxır, hansı məsələyə görə. Elə məsələ var ki, əlbəttə o, iki ayağını bir başmağa geyib, deyir ki, bu olacaqdır. Ehtiraf etmək lazımdır ki, elə bizim vaxtımızda da, indi də, ondan da qabaq, hələ ki Azərbaycanda iqtidar-müxalifət münasibətləri müasir formaya gəlib çatmayıb.